Bugündən 592 və 567 saylı marşrut xətlərində kartla ödəniş sistemi tətbiq edilir. RTV-nin məlumatına görə artıq həmin xətt üzrə avtobusların keçdiyi ərazilərdə bir neçə ödəniş terminalı quraşdırılıb. Bundan əlavə kart yükləmə problemi ilə üzləşən sərnişinlərə kömək məqsədi ilə sonuncu dayanacaq məntəqələrindəki dispetçerlərə post terminallar verilib. Qeyd edək ki, hər iki marşrut xətləri üzrə avtobuslardan hər gün 35-40 min nəfərə dək sərnişin istifadə edir.